Ötən gün müğənni Rəqsana İsmailovanın kızı Aysun İsmailovanın nişanı keçirilib. Aysunun şad günü Moskvada dəbdəbəli məkanlardan birində baş tutub. O, Eşqin adlı bəylə nişanlanıb. Sadə saç düzümü etdirən Aysun qızılı rəngli uzun libas geyinib. Nişanda Rəqsanənin yaxınları və dostları iştirak edib. Onlar mərasimdən lentə alınan görüntüləri sosial şəbəkə hesabında yayımlayıblar. Aysun həyatda ən böyük arzusunun sevdiyi şəxslə ailə həyatı qurmaq olduğunu və bu arzusuna çatdığını bildirib. Ki Rəqsana fevralın 5-də oğlu üçün kiçik toyda edəcək. Məclis həm Azərbaycan, həm də Rusiyadan tanınmış simaların dəvət olunması ilə keçiriləcək.